Hacıda olanlara qurban kəsmək vacibdir. Bəs hacdan kənarda olan şəxslərə də qurban kəsmək vacibdirmi? Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin ve sallallahu ala Muhammed ve alihi't-tahirin. Kur'an-ı Kerim'de Allah Teala vacib elədiyi əməllərdən biri də hac əməlidir və bu əməlin vacib əməllərindən biri və son əməllərdən sayılan qurban kəsməyə əməlidir. Qurban kəsmək hacda olan şəxslərə vacibdir. Sual bundan ibarətdir ki, hacdan kənarda olan şəxslərə qurban kəsmək vacibdirmi? Cavab. Əgər nəzir, and, əhd yolu ilə özünə qurbanı vacib etməyibsə, öz-özlüyündə hər bir müsəlmana qurban kəsmək müstəhəb əməldir. Digər müstəhəblərdən fərqli olaraq bu tə'kidli müstəhəbdir. Yəni peyğəmbər və əhləbeyti tə'kidlə bu müstəhəb əməlin icrasını müsəlmanlardan istəyiblər. Bu tə'kidi bildirən hədislərdən biri İmam Baqir əleyhissalam Bu qurbanlıq barəsində danışanda Qurban bayramı günü ən müstəhəb əməllərdən, ən üstün əməllərdən birincisini qurban kəsməyə qeyd etmişdir. Ümmü Sələmə anamızdan bir hədis nəql olunur ki, Ümmü Sələmə anamız Qurban bayramı günü peyğəmbərə yaxınlaşıb buyurur: "Qurban kəsməyə imkanım yoxdur. İcazə verirsənmi ki, mən borc eliyib qurban kəsim, yəni müstəhəb qurbanda iştirak edim?" Həzrət Peyğəmbər buyurur: "Bəli." və hədisin davamında buyurur: "İstə qrızi. Borc elə. Udahi və bu qurbanı kəs. Fə innehü deynun muqdıyun." Çünki bu bir borcdur ki, mütləq əvəzi ödəniləcək. Yəni Allah Taala bu müstəhab əməli müsəlmanlardan istəyir borc olaraq, yəni Allah'a borc verin, Allah mütləq onun əvəzini bəndəsinə qaytaracaq. Ümmü sələmə anamıza peyğəmbər hətta borc eliyib bu qurbanı kəsməyi buyurursa, bu qurbanın nə qədər böyük əhəmiyyətli olmasını və hətta kasıb şəxslərin də bu qurbanı kəsməyin onlara dünya və axirət xeyrinin nəticələnməyinə səbəb olacağına işarədir. Allah Taala hamımıza o gündə qurban kəsməyi nəsib etsin inşallah.